Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda son bir ildə vəfat edən 3 tanınmış sima, Məşəd Dadaş Mescidinin imamı Hacı Şahin Həsənli, deputat Qənirə Paşayeva və əməkdar artist Aygün bəylərin ölümündə qəribə məqam üzə çıxıb. Milli Az Global Info Az'a istinadən xəbər verir ki, İctimaiyyətdə kifayət qədər tanınan hər üç şəxs ömrünün 48-ci ilində vəfat edib. Belə ki, 1974-cü il təvəllüdlü Hacı Şahin Həsənli və 1975-ci il təvəllüdlü deputat Qənirə Paşayeva 2023-cü ildə 48 yaşlarını tamamladıqdan sonra dünyasını dəyişiblər. Ötən gün isə əməkdar artist Aygün bəylər 48 yaşında həyatını itirib. Üç məşhur şəxsin eyni yaşda vəfat etməsi diqqət çəkib. Allah rəhmət eləsin.